Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün sizi Zabraqda salamlayıram. Əzizlərim, bu soyuqlu havada sizlərə ev ehtiyacı olanı ev çəkməyə gəldim. Əziz izləyicilərim, avtobusdan o qədər geyinmişəm, dik qalmışam. Hava soyuqdur. Siz də qalın geyinin. İstə adamı heç nə olmaz. Necə deyər atalar? Ayağını isti saxla, başını sərin. Yeməyinə fikir ver, düşünmə dərin. Kim ki 100 il yaşamaqsa, bax bunlara əməl eləsin. Əzizlərim, gördüyünüz bu evimiz 2 sot yarım torpağın içində yerləşir. Çox gözəl evdə əzizlərim. Gedən evimizdə sizi tanış edeyim. Evimiz Zabraq qəsəbəsində yerləşir. Qayının sağ tərəfindədir. Çoxu Zabraqı tanımır. Həmişə soruşanda məndən geniş izah tələb eləyirlər əzizlərim. Bax, bura evimizin giriş hissəsidir. İstipoldu, çox gözəl keyfiyyətlə tikilmiş evdə. Əziz izləyicilərim, çox görürsünüz mənim alıcılarım deyir ki, vasitəsi tikən ev olmasın. Amma hamısı elə deyil. Əzizlərim, bax bu evin yəsi elə ev tikir ki, mən bunun ev tikməyinə başımla cavab deyəm. Çünki bunun ibtidaisində tanıyıram, çox halal oğlandı. Ondan da ki, evin bax növrəsini tökəndə, nə tərtikəndə bunun hamısında video şəklində çəkir, saxlayır. Qonşuların da evini çəkir ki, yəni, bax, görün ki, bu evdir də. Yəni, bu evin keyfiyyətinə əzizlərim, mən başımla cavab deyəm. Yəni, olmasa demərəm, yəni, bu yaşlar, bax, yalan danışmayacam ki, pləkanın da altı qladovkadır. Ümumi əzizlərim, 5 otaqdan ibarətdir. Qiyməti də gözəl qiymət qoyub, 115 min manatdır. Real alıcı ilə qiymətdə razılaşma özü olacaq. Allah hər kim alarsa belə xeyrini versin, bu evə də belə toy qismət eləsin. Ah.